uğurlar. Arzularınız çin olsun. Həyatınız təbriklə dolsun. Edirəm ki, 11-ci siniflə çərəbə adı qazansınlar. Məktəbimizin adını zirvələrə qaldırsınlar. Mən bağlı rola Şəmsiyə, dadaşla Müslümə təbrik edirəm. Mən Firzadə Eyyub, 11-A sinifində oxuyan Əhməd Ovar Nazəmli məzun olduğu üçün təbrik edirəm, ona uğurlu arzulayıram. Qocaxanov Murad, mən səni son zəng münasibəti ilə təbrik edirəm, uğurlar arzulayıram. Elmiş Oltan, 1-A sinifli şagirdi, Əbirova Natavana uğurlar arz edirəm. Mən Abdullayeva Səyyara Səfərov 50-ni son zəng münasibəti ilə təbrik edirəm. Məzun günün mübarəkliyində talib arzu edirəm tələbə olasam. O birinci sinif şagirdi Şəhzadə Sevda Məmmədov Əbülfəzi təbrik edirəm. Mən səni səhvədərəm. Dadaş olan əmini təbrik edirəm, ona uğurlar arzulayıram. Bu adını eləyirəm. Münasibəti ilə təbrik edirəm. Elli Sultan, Abdullayeva Fidanı təbrik edirəm. Babayev Əhməd Həsəni məzun almağı münasibəti ilə təbrik edirəm. Sadıqov Adil, mən səni təbrik edirəm, uğurların bol olsun. Səsin uzalardan gəlin, arzularını tutasın.
olacaq.